Əyriboyunluq uşaqlarda rast gəlinən patologiyadır. Yeni doğulan uşaqların 40%-ində əyriboyunluq müşahidə olunur. Əyriboyunluq həqiqi və yalançı ola bilir. Həqiqi əyriboyunluq böyük deformasiya ilə özünü göstərir, bədənə nisbətən baş davamlı olaraq bir tərəfə əyilir. Yalançı əyriboyunluqda isə onurğa fəqərələrində cüzi əyilmə olduğu üçün müəyyən əzələlərdə hərəkət mövcuddur. Əyriboyunluğun müalicəsi osteopatiya vasitəsilə 2-3 proseduraya aradan qaldırılır. Vaxtında əyriboyunluq müalicə olunmasa, uşaqlarda kəllənin kələ kötürlüyü, boyunun problemləri, gələcəkdə skolioz kimi disfunksiyalar yarana bilər.